Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyində Yeni Azərbaycan Partiyasının Nərimanov rayon təşkilatı ilə birgə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişinin 50 illiyinə həsr olunmuş tədbir keçirilib. Müstəqil Azərbaycanın qurulmasında milli liderin müstəsna rolundan, həyat və dövlətçilik fəaliyyətindən söz açılıb. Qeyd olunub ki, zəngin siyasi irsə təcrübəyə malik olan Ulu Öndərin banisi olduğu dövlətçilik strategiyasını Prezident İlham Əliyev uğurlu davam etdirir. Heydər Əliyevin həyat və dövlətçilik fəaliyyətinə həsr olunmuş video çarx təqdim olunub. Asan Könüllülük Məktəbinin təqdimatı və Asan Xidmət Mərkəzi ilə tanışlıq keçirilib. Yaşıl Asan proqramı ilə tanışlıq məqsədi ilə Sumqayıt Regional Asan Xidmət Mərkəzinə və Təkrar Kağız Emalı Fabrikinə ekskursiyalar təşkil olunub. Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev 1969-cu ildə Heydər Əliyevin hakimiyyətə gəlişi ilə Azərbaycan tarixində böyük dönüş dövründə keçirildiyini, dinamik və hər tərəfli inkişafı təmin edən kompleks islahatlara başlanıldığını vurğulayıb. Ulu Öndərin Azərbaycan üçün etdiyi, məsələn, 60-70-ci illərdə etdiyi işin nəticəsini biz 90-cı illərdə xalq olaraq gördük, bildik, bizə aydın oldu və onun 90-cı illərdə, 2000-ci illərdə atdığı addımlar bu günlərdə və növbəti 10 illiklərdə bizə daha aydın olacaq, daha böyük, daha geniş prizmadan biz ona baxa biləcəyik. Yəni, bu tarixi bir fenomendir.